Değerli izleyicilerim, bugün size Mehtabadan yutulacağı Fatmay'ın girişinde Tövbe Şadlı Sarayı'na çatmamış. Azizlerim, yola çok yakın. Yani demek olar ki magistrala çok yakındır. Hatta evi qabağındaki abiyet ile magistrala abiyet yeri. Yani bu evi onun arkasındadır. Bir həyatda iki ev var azizlerim. İki evler ayrı ayrıqda satılır. Bir yer de satılabilir, ayrı ayrıqda satılabilir. Azizlerim, yakın qohumlarınızla qonşu olmak istəyirsinizsə, elə o iki evin ikisində iki qohum ala bilərsiniz. Bura evinizin zalıydı. Oraya yatağı otağıydı gördüğünüz gibi. Yatağı otağın içində yine sanınız yer. Yer isti buldu. Mertəbələr arası manarikdir. İmumi 8 otaqlar ibarətdir. Bak bir yere bak bu çəkliyim, bak bu el. 285 min manatdır. Əzlərim, rəkkarın altında bak bir yere. Əziz ləyicilərim, evdə ümumilikdə 4 dənə sanız ilə. Ümumilikdə evimizdə 4 dənə sanız ilə var. 2 evdə, bir də həyatçı. Burada bizim mətbəximiz. Əzizlərim, evin də torpağında kurçası var. Mərtəbə arası, manalı. Buyurun, əzizlərim, bizim evimizin ikinci mərtəbəsində tanış olun. Qiyməti 285 min manat. Летала ты, моя бэйби, дочь карнавала. Двигайся, крошка, принцесса Бала. Ночь перемен, мысли растамана. Пока не устал, музыка играла. Кто-то курил, кого-то впирал. Это дура дуримара, она мана. Была, думал, улетала. В теплые края, это море, песок. Но мне тебя мало. Танцую в полу, ты потолок зала.